kapitanı məcbur edirlər ki, ali başkomandanlarını yalan danırsın. Cinayət bundadır. Ona görə də Xanlar Vəliyev sonra gəlib gəlb olunub bu proseslərə. Bəli, sonra o nələr baş verir? Onun başçılığı ilə o onun gözünün qarşısında Bilal olsa onlarla birlikdə Axır ah, Nəcmetdin Sadıxov, Zakir Həsənov bu işgəncələrdə birvasitə iştirak ediblər. Müdafiə naziri nəyə ki, istifaya göndərilməli. O, həbs olunmalıdır. Bu sözləri kanalın üçün əfrində polkovnik İsa Sadukov bildirib. Sadukov tərtər işinin görünməyən tərəflərindən danışıb. Ətraflı müsahibəni izləyək. Əvəli, bax bu proseslərdir. Sonrakı instansiyadır. Nəyə görə? Axır kimsə hərbi prokuraturiyaya müraciət etməlidir, çünki yəni belə cinayətlər baş verir. Kim edə bilərdi bunu? Əgər 2016-cı ildə Hemen o ameliyatlardan sonra, <laughs> 4 günlük savaştan sonra Müdafiye Naziri, Baş Karargah Reisi Aliyev hemen o Elmar Allah ver Çeşvet bölüğünün komandirini mecbur edirlər için Ali ve yalan danışsın. Cinayet buradadır, xeyat. Müdafiye Naziri, Baş Reisi. Kapitanı məcbur edirlər ki, ali başkomandanlarını yalan danırsın. Cinayət bundadır. Ona görə də Xanlar Vəliyev sonra gəlib gəlb olunub bu proseslərə. Bəlli sonra o nələr baş verir? Onun başçılığı ilə o onun gözünün qarşısında Bilavaysı onlarla birlikdə Axın Nəcmetdin Sadıxov, Zakir Həsən bu işkəncələrdə bir vaxta iştirak ediblər. Yəni Bilavaysı. Onların xəbərləri Əmir Xeyrullahı olmasaydı bunlar baş verməzdi. Ona göre de ilk önce, ilk önce bu istifanı Müdafiye Naziri ne için istifa? Hep solunmağı. Ve Gerarcah Reisi onlardan başlıyor. Brigada komandirleri, korpus komandirleri. Ona göre için onlar bir lava işte burada iştirak edilir. Sonra ise bura gel her bir prokuratura Siz bu bak bu pasledovatilnes değiller de bu Bunu mütləq siz biz nəzərdə saxlamalıyıq. Hardan gəlir? Deyirəm 2016-cı ildə həmin o uğursuzluqlardan, uğursuz əməliyyatlardan, o qədər itkilərdən və beləliklə də gəliv kapitanı, siz təşavvur el müdafiə naziri, başqərargah rəisi kapitanı məcbur edirlər yalandan sən yaralı məru məruzə etsin. Amma bu o demək deyil ki, yəqin Əliyevin bu baş verənlərdən xəbəri olmuyor. Yox. Ali baş komandandı. Brigada de o tayin edilir. Korpus komandirlerinde diye komandirləri, ki müdafiye naziri özür dilerim baş reisi satkındılar, hainler özür dilerim kimse onlar aldatabilir. Brigada komandirleri, korpus komandirleri niye maruz etmir? Niye kapitan maruz etmeli? Bilirsin ki görünmemiş bir hallardı. Rufat Bey. Ona göre de bak bu Hanlar Veliyev'in istifası vesaire neyse değişmesi değil bu protestler. Hətta deyə çıxıb istifa verdi. Axır bu cinayətlərin, xəyanətlərin başında olanlar azadlıqdadır. Onlar nədənsə proseslərdən kənarda qalıb, diqqətdən kənarda qalıb. Ona görə şəxsən mən bunların belə obyektiv şəkildə, yəni araşdırıb həqiqətidir, yəcəsi deyillər bunlar. Nəyə görə? Ona görə ki, burada bilirsiniz nələr var, əsən vətənam. Burada Burda love yüksək səviyyədə və istisna etmirəm ki, bunlar burda həm də 3-cü dövlətin iştiraci var. Bizlə Ermənistan o döyüşdə, savaşda 3-cü dövlət. Və heç siyasi olmasın, heç kəs heç eee tərəddüd etməsin üçün o əməliyyatlar rusların razılığı ilə 2016-da baş tutan əməliyyatlar. Rusların razılığı ilə, xeyr duası ilə. Və beləliklə də o hələm hazırlıq məqamında ermənilərə artıq istiqamət də bəlli idi, ora cəlb olunan qüvvələr də bəlli idi. Sekuntla qədər hər şey bəlli idi. Ona görə də orada həmin o istiqamətdə üstünlük 7:1 idi. Səhadnənis güc nisbəti ermənlər tərəf ermənlər ermənlərin xeyrinə.